Təyər dostlar, bu gün də sizə sual-cavab videosu təqdim edirik. Ondan öncə bir məlumatı qeyd edim ki, yanvar ayında bizim həm sürət, həm də sınaqlar qruplarımız fəaliyyətə başlayır, yəni ayrı-ayrı qruplar da onlar. Sürət qrupunda siz 2 ayın içində proqramı bitirəcəksiniz inşallah. Yəni əyani də gəlib hazırlaşa bilərsiniz 20 yanvarda və yaxud xırdalanda fərqi yoxdur. Demək, həm əyani, həm də onlayn şəkildə gəlib bizlə hazırlaşa bilərsiniz və sınaqlar qrupumuza da qoşula bilərsiz belə. Müəllimlər bizim bir neçə gün açılacaq ibtidai mələmərlə üçün olan qrupumuza qoşula bilərlər. Yanvarda isə filoloqlar qrupumuza qoşula bilənlər belə məncə hər şeyi dedik. Yəni nolaraq dedim ki, əlaşmaq istəyirsə gəlib kursumuza yaxınlaşa bilərsiz. Bu 11-ə üçün olan mətnlərdən ibarət kitab, içində də qəşəng dil qaydaları var. Bu da 9-lar üçün olan kitabımız. Üzü dəyişə bilər. Deməli, həm mətnlər, həm də dil qaydaları var bu kitablarda. Videomuzu da bəyəndisə kanala abunə olmağı yaddan çıxarmayın. Aşağıda isə WhatsApp qrupumuzun linki olmalıdır. Dəndi siz orada da linkləri, videoları görə bilərsiz. Başlayaq. Sualları məndən bir yerdə cavablandırıb daha sonra yoxlaya bilərsiniz. Yəni öncə cavab yazırsınız, videonu irəli vurursuz və sonra cavabınızı yoxlayırsınız. 1. Bir. 1-ci sual. Tapıldı. <coughs> sonra göründü. töründü, baxıldı. Sonra sildirildi. Sözlərinin qrammatik məna növü nədir? Yəni bu feillərin qrammatik məna növünə cavabımızı yazın. Yoxdur. Tapıldı il şəkilçisi var və subyekt, yəni iş görən məlumdursa, deyəcəm ona nə? Məçhul növ. Yəni tapılıb cümlə qurmalısın. Məsələn, kitab tapıldı. Kim tapıb bilmirəm. Şəkilçi var və kimin tapdığı bilmir. Ona görə nə olacaq? Məçhunüb. Bu getdi. Göründü sözü. Adam göründü, dağ göründü. Özü görünməsə biz onu görməyəcəyik. İş özlərini gördüyü üçün ümumiyyətlə görüncü sözündə qayda belədir ki, hara görsən götür qaydışın. Baxıldı. Baxıldı nə isə heç birinə aid edə bilməyəcəm. Niyə? Məsələn, sənədə baxıldı. Çağza baxıldı, filmə baxıldı. Fikir verin, əvvəllən mübtəda qoya bilmirəm. Əvvəllən mübtəda qoya bilmədiyim üçün bunu götürəcəm nə? Şəxsiz növ. Yəni şəxsi mübtədaçısı olmayan bir növ. Sildirildi. Sildirmə icba növüdür, bilirsiz. Amma sildirildi deyəndə iki növ şəkilçisi varsa, ikincisinə baxacaqsan. İkinci, çünki bir söz iki növdə ola bilərsiz. Buna deyəcəksən nə? Sildirildi, kim silib bilmirəm deyirsən, məçhul növ cəbar filan deməyəcəz. 2-ci sual. Qaçırdı sözündə vurğu 3-cü hecanın üzərinə düşübsə, həmin sözün quruluş cənövü nədir? Qaçırdı sözünə vurğu 3-cü hecanın üzərindədirsə, həmin sözün quruluş cənövü nədir? Qaçırdı desə, olacaq indiki zaman, amma qaçırdı deyəndə olur nə? should keçmiş zamanda. Çünki qaçırdı da vurğu düşür bura, dığın üzərinə. Və qaçırdan əvvələ ıra maqmə çartırmaq olur. ır olur nə? leksik. D isə olur nə? should keçmiş zaman. Və salam. Deməli, qaçırdı sözündə vurğu 3-cü hecadadsa olur düzəltmə, 2-ci hecadadsa olur nə? sadə. Qaçı qaçırdı olur indi zamanda, qaçırdı olur should keçmiş zamanda. Bu dəfə orada dağın ətəyində idiç. Bu dəfə orada dağ ətəyində idiç. Baxaq. Bu cümlədə, bu cümlədə əlavə nəyə aiddir? Variantlar ola bilər orada. Məsələn, görə bilərsiz yer zərfliyinə, nə bilim zərfliyə, fərq yoxdur, ikisindən biri ola bilər, xəbər ola bilər. Baxmalısınız. Yalnız yadasınız, əlavəni tapan zaman tre-dən əvvələ yox, sonraya baxmalısan. Əvvələ baxsın səni çaşdıracaq. Bəlkə orada ixtisar var eynilə burdadakı kimi. Əgər sizə zərfli dedi nsə, batdın, diqqət olmalısan. Bu dəfə orada davam edirəm. Dağın ətəyində idik İtidə varsa, idik varsa, anəsən yəni bunu məcbursa xəbər götürəsən. İsmi xəbərdir. Və sən bu dəfə orada idik. Nə götürəcəksən? İsmi xəbər. Deməli indi nə götürməlisən? İsmi xəbər. Deməlisən ki, xəbərin əlavəsi var. Və sən də buna zərfinin əlavəsidirsə, cavabın olacaq nə? Səb. Ehtiyatlı olun. Belə məqamlarda vacib məqamlardır. Məktublaşmaq növbətsə. sonra qabaqlaşmaq taşlaşmaq dalaşmaq nəblüm razlaşmaq sözlərinin məna növünü ardıcıllıqla yazın ardıcıllıqla qeyd edin yadınızda qalsın əgər söz feil olmayanla, yəni adlardan adlar, feil olmayan deməkdir. Adlardan düzəlibsə, bu zaman o məalim növüdür. Tərəddümdən götürürsən. Məktub sözün kökü, laş leksik, maqda qrammatik. Müəllim qarşı-qarşıya yaz, və yazılsın da nə işinə qaldı? Hə, yazılsın da nə olsun? Yazılandan nə olur? Ki? İşin necə icra olunduğuna baxmırsan. 1-ci orada o şəkildə var, yoxsa yoxdur, qutardı varsa, ondan sonra bax gör iş necə icra olunub. Yoxdursa, baxacaq bir şey yoxdur. Aydındırmı? Bu belə. La şəkilçi növlərin çeşdi olmadığı üçün məcbur sən bunu məlum göstərəcəsin. Məlum növ ən belə otur, ən qurtlu növdür. Yəni hər növün içində فين hər bir, yəni digər növlərin içində, hər birinin içində bir dənə o növə oxşuyub, amma məlum növ olan var. Məsələn, qayıdış növdə oxşur qaydışı növdə gözüm sulanır amma məlumdur. Nə bilim Məhcun övdə dağıldı, su dağıldı, oxşuyur amma deyil. Sonra gələcək qarşılıq növdə məsələ məktublaşmaq. Hamsında var, oxşuyur amma deyil. Belə. Sonra gəlir qabaqlaşma. Qabaqlamaq sözü dilimizdə olsa da, qabaqlamaq kimisə qabaqlayırsan öncədən, yəni önə keçirsən onu. Amma qabağlaşanda rastlaşırsan. Qabağlaşanda o adam yəni qabağlamırsan. Düzdürmü? Sonra gəlir daşdaşmaq. Daşdaşmaqda necədir vəziyyət? Bu oldu nə, müəllim? Çünki burada da laşdı. Bu da oldu nə, müəllim? Daşdaşmaq. Sən ona daşıtırsan, o sənə daşıtır. Bir-birinizə daşdıyırsınız. Daş, bir daş, daş sözünün kökü daşlaşır. Düzdür? Bu olur nə? Qarşılıq növdə. Birdə deyirsən ki, sement bərkiyib, daşlaşib. Bu zaman olur nə? Laş. Çünki orda sement daşlaşanda, orda bir-birinə daşa atmır. Bu sement götürür, ona daşadır, buna daşadır. Belə şey yoxdur. Dalaşmaq. Bu çox maraqlıdır. Mən çox qəribədir bu sözü izah eləyəndə mənə durub yazırlar ki, məyə im özünüzdən hoqqə çıxarmayın. Yəni mən özümdən hoqqa çıxarmışdamsa, o zaman dim niyə götürdü? 2-3 yerdə bu sözdən istifadə edib və sualın taleyini həll edəcək bir cavab qoyub. Yəni bunun qarşılıq növdə olduğunu bilməsən, o sualı düzgün tapa bilməyirsən. Və dəvət müəlliməcəz, niyə biz 2023-cü il yaşında götürdü bunu təzənə əlavə elədi. Hə, belə qırağından demək rahatdır, ə müəllim, niyə edirsiniz? İndi açın, həmin testin çıxma tarixinə baxın. Mənim daşmaq sözün yazın YouTube-da, eyni zamanda TikTok-da, Instagram-da yazın orda baxın, izah elədiyim tarixə baxın. Niyə yəni, yəni onu gətirib salırsınız? Baxın, daşmaq hətta 2020-də və ya 21-də sözün tərcümə və təhlil nümunələri var. Orda da izah eləyəndə o, görəcəksiniz orda videoda Rəfail Ağayevin orda təpi vurmağa, fəlakətə təpi vurmağı hissəsi filan var. Maraqlı bir videoya girin ona baxın. Və orda da bu söz zəhandır dallaşmaq sözü. Deməli, dallaşmaq necə olur ümumiyyətlə? Sözün kökü daladır. Niyə dala? Dalamaq nədir? İncitmək. Ya yəni, mənim kimi kənd uşaqları bilirsiz ki, gicidkən əlinə dəyəndə nə incirsən? Əlini dalıyır. Hə beynin çündürək kökündən belə qazıba atmaq istəyirsən də, ancaq özün əla adamı söyüb, bu gicidkən də bitgidir. Bunu niyə söyürsən? Ouzuz da eşitmir. Hə ara yerdə qraldı kiməsə eşidəcək, zəbi apırılacaqsan. Hə yəni nə ehtiyac var ki ona? Deməli, gizicənin raddan bu dalıyır. Dalanda nə edirsən? Cin atına minirsən, əsəbləşirsən, dalarsan. Və e, nədir? Dalamaq incitmək mənasına gəldi. Yəni biz bir adamla durduğumuz yerdə, ənəvəz onu, dələcən, səyəsən, belə dalaşırlar yox. Adam-adamla necə dalaşır? Yəni səni incidir, söz atır, sənə bir yaxşı söz deyir, arxancə danışır, düzdür? Gəlibsən də dalarsan ağzına gələn deyirsə. Bu olur dalaşmaq. Deməli Dala dalaşmaq sözünün kökündə dalamaq dayanmalıdır bütünlük şəkildə. Dalamaqdan nə yarandı? Dalaşmaq. Budamaq. Fəldən yaranıb su şəkilçisinin iç qarşı-qarşıya görülüb və salam. Demə bu nədir? Fəlin qarşılıq növünə aiddir. Yəni qarşılıq feillər feldir. Başqa. Əzimin gözü növbəti sual. Gözü Qapının yanında yanında dayanmış şara sataşdı. Bu cümləni sintaktik təhlil edəcəksiniz. Və başqa bir sual isə bu cümlənin şəxsə görə növü nədir? Yəni müəyyən girmə, şəxsli şəxs, hər nəsə onu deyəcəksiniz. E, bura mən bir dəqiqə dedim. Ed hə. Deməli, gəl bu cümləyə sərtdəhləli. E, çox adam belədir, nə etdi, sataşdı, kimə uşağa, hansı uşağa dayanmış, harda dayanmış, qapının yanında, nəsa taşıb əzmin gözü. Göz məcər adam zattı, getdi sataşdı, söz atdı, belə bir hərəkət olur. Gözü sataşmaq nədir? Yəni gördü də, qəfil gözüm sataşdı. Yəni gördüm. Düzdürmü? Gözü sataşmaq bir frazeoloji birləşmədir. Frazeoloji birləşmə. Frazeoloji birləşmənin biri bu tayda, biri o tayda qala bilməz. Görünütü olaraq qala bilər, amma sintaktik təhlil zamanı qala bilməz, mümkün deyil. Yəni gözünü bir cümlə üzü sataşmağı bir cümlə üzü eləmək artıq bu nə eləməkdir bu? frazeoloji birləşməyə sataşmaq deməkdir. Ona da sataşmaq, axırı yaxşı olmazsam, gələcək cavabları səhv çıxacaq. Bundan ötəri, yəni səhv çıxma, çıxmamaq üçün nə ilə məsən? Frazeoloji birləşməni aranı yaxşı eləməsən, hara gəcsə Azərbaycanın harasına gəcsən, hansı imtahana gedirsən, ged, bu sənə lazımdır. Gözü sataşmaq bir frazeoloji birləşmədir. Götürsən xəbər. Hams tövdə, təbə belə seçdim. Təzə işarədir. Hams biridir xəbər. Araya daxil olan sözlər də getdi arada. Getdi, gödəzə getdi o da. Düzdür? Bəs bu əzmin nə edəcəksiniz? Əzmin sözünü nə edəcəksiniz? Əzmin sözü də burada kimin sualı yoxdur axı? Kimin nəyin haranın sualı sintaksimizdə yoxdur. Yəni tamamlığın elə bir sualı yoxdur. Elə yatdazaqlarımızansa silirsin. Control A də hamsını işarələ, Control nə bilim, nəsə delete elə hamsını çıxırsın getsin. Hə. <coughs> nə oldu? Deməli əzimin sözün də bax bu mənsubiyyət var axı bu mənsubiyyət də axı əzimin sözünü yiyəli bu da mənsubu görsən 3-cü növün formasından düşüb 3-cü növ təyin sözlərişməsindən formasından düşüb Neyi deyəcəksən məsələn bunu qoşursan bura qısası dilimizdə kimin nəyin haranın sualını təqsı yoxdur e, harda görürsən belə vəziyyət yarandı qoşursan özündən əvvəlki cümləyə həssəm bunu bütöv xəbər götürməmsən görəsən ataşlı hamısı bir yerdə əzimin də qoşquru bu da bütöv oldu bütövlüstdən biz xəbər bitdi Digər sualımızın cavabı isə budur ki. Müəllim, məyənilə şəxsli, qeyri-məyənilə şəxsli hər nədir? Bax, bu cümlənə əvvəllən bütdə qoya bilmirəm. Əvvəllən bütdə qoymadığım müxtəlif cümlələrin demək olar ki hamısı, hamısı. Məsələn, ağlım yenə də onun yanında qalıb. Ağlı qalmaq. Nə deməkdir? Və ya xod yadıma yenə də əvvəlki günlər düşdü. Yadıma düşmək frazeoloji bir ifadədir. Frazeoloji Araya daxılan sözlər hamısı da bir yerdə gedəcək və bu tip sözlər əksər vəziyyətlərdə, yəni ə, tərəflərinə bölünmüş, yəni tərəfi arasında sözlər daxil olmuş frazeoloji birləşmələrin çoxu ə, çox vaxt bütövlükdə bir, bir cümlə düzülür və ə, eyni zamanda şahssiz növ olur, şahssizdir. Deməli, necə öyrədəcəksən? Hamısını bir yerdə şahssizdə. Çünki bu cümlənə əvvəllər mən, sən, o, nəb hər nəsə heç bir mübtədaanı şəxs əvəzi növ əlavə eləyə bilmirsən. Bəs bu töv olacaq nə? Şəxsizdir. Çünki bu cümləni dediyim kimi mübtədaalı cümlə kimi düşünmək olmur. Növbəti sual: Sizə gənclərə gənclərə güvənənlər hər hər cümlə artdılar, artırlar, artdılar. Sizə gənclərə güvənənlər. İl sualı budur. Əlavə nəyə aiddir? Yəni burada nəyin əlavəsi var? Sən bunu da bucür tapsan ki sizə tamamlıq kimə gənclərə bucür tapsan, yenə səhv edəmsə. Yadızasın. Mən burada tamamlığın əlavəsi var deyirəmsə Deməli burada cümləsiz olur, tamamlıq var. Cümləsiz və olaraq tamamlıq yoxdursa, tamamlığın əlavəsi ola bilməz. Yəni öncə bu cümləni sintaktik təhlil edəcəksən. Ha hə, növbətə sualım da budur. Ha hə, sualların sayına gedim. Növbət sualım da budur. Deyin görək gənclərə sözü bu cümlənin sintaktik baxımından nə idi? Gənclərə sözü bu cümlənin sintaktik baxımından nə idi? Hədir, tamamlığı deyirsənsə, səhvdir. Hə, deməlisən ki, gənclər artırlar, kim? Ə, sizə, gənclərə güvənənlər, sizə, gənclərə güvənənlər bütövlükdə gedir nə? Bütödə sizə, gənclərə güvənənlər hər gün artırlar. Özü ümptədə zərfli xəbər. İndi verilmiş cümlədə tamamlıq olmadığı halda sizincə deyə bilərsən tamamlığının əlavəsi var. Düzdür? Deyə bilməz. Yəni sizə sözü də, gənçlərə sözü. Hər ikisi fəlsifətin, yəni sintaktik, e, e, sintaksdakı adıyla desə, feili birleşmənin tərkib hissəsindədir. Deməlisən ki, feili birleşmənin asl tərəfi əlavəli işlənib. Vəssalam. Yəni burada nə var? Feili birleşmənin asl tərəfinin əlavəsi. Yəni cümlə üzvünün əlavəsi yoxdur. Söz birləşməsinin əsl tərəfinin əlavəsi var. Həssənəm. Bir dəqiqə görüm yazırmı? Hə, yazır. 4 il idi yox idi. Verilmiş cümlənin quruluşca növü nədir? Dörd il idi. Nə? Ondan xəbər yox idi. Baxın, dörd il idi. Yəni cümlə növünə də tabesizdir, tabelidir, sadədir, hər nə də onu deməyənsən. Dörd il idi ki, bax ki qoyursan. Ondan xəbər yox idi. Və Hansı cümlələrdən təhsil olunub? Gəlin ona baxaq. Dörd idi ki, beş idi idi ki. Eee Deməli, birinci tərəfinə şahssiz cümlə deyəcəksən. Mə e, şahssiz deyə biləcəksən. Eee dörd idi ki, e, yox idi, yox idi. Nə xəbər? Kimdə? Xəbər yox idi, bunu bir götürə bilməyəcəksən. Niyə? Çünki yox predikativ sözdür. Və mən predikativ sözü özündən qabaq sözlə nə deməli özündən qabaq sözlə bir yerdə götürə bilməyəcək. Məcburoq günəniyə yox idi. Ni? Xəbər götürə ismi xəbər yox idi. Nə yox idi? Xəbər yox idi. Məlumat yox idi. İz yox idi, əsər yox idi. Götürə bilərəm də. Yox olması şey, bəlli məsələdir. Deməli bu müəyyən şəxsi, bu isə şəxsiz cümlədir. Bəs İki cümlədən birinə şəxsi cümlə dedim, birinə müəyyə şaxs. İki cümlədən tərkib olunubsa, adı nə olaca bunun? Mürəkkəb cümlə. Ki-ni də qoydum bura, ki bağlayıcısına qoyandan sonra burada bağlayıcı vasitə oldu. Asanlıqla bildim ki, təbili mürəkkəb cümlə imiş. Ki olsa da, olmasa da bu təbili mürəkkəb cümlədir. Sonra, icid oldu atdan düşə atdana Yəni rəq olsun. Kəsilirsən imtahanından, amma eynirsən. Bundan qorxubursan, ikinci cəhd eləyirsən. Hətta belə ciddi bəskəriyə gəlib bir də cəhd edirsən, yəni həyatın sonu deyil. Yəni bunu bəre başdan deyir. Kimsə uşaqlarından olur bunu stress olaraq qəbul edirlər. Görəsən nə olacaq? Mən qəbul olmusam, nə baş verəcək? Görəcəyəm ki, bəs Artı onlar o uşaqlar 2-ci kurs, 3-cü kurs gedəndən sonra qəbul oldu, mənim nömrəm, filan siləcəyindir. Hərənin də ağlında bir şey olur. Təəccüb olmamalıdı, amma olmama olmamalı deməyimlə deyil də bilirəm ki, var. Amma olarsa imtahanınıza təsir edəcək. Bax bu ürək könül məsələləri olmasın qətiyyən. Belə şeyləri, belə uşaq deylərin qoyun qırağa. Həyat onun üzərinə qurulmuyor. Hətta ümumiyyətlə sənin gələcəkdə necə yaşayacağın, necə insan olacağın bu sənin təhsilli olmamasından asılı deyil. Bilmək olmaz Allah kimin qədərini nə yazıp bilmirik. Bəlkə də sabah sən elə bir vəzifədə olarsan ki, şirkətində yüzlərlə magistrlər, nə bilim doktorantlar, doktoratlar, yüksə isə belə ali təhsilli şəxslər gəlib işləyir, sən də belə bir təhsilsiz bir adam kimi oturursan. Bəcə indi sən təhsilsizsən. Sadəcə rəsmi olaraq təhsilin yoxdur. Onu gör belə şeylərə gətirdən yəni, dərdi eləməyin. Qəbul olsan olmasa, canın soğusun. Vaxtı var, gələn gəlirsən. O biri gəlirsən. Bu həyatının mənası deyil. Yaxşımı? Belə şey heç vaxt dərdi eləməyin. Canlı sağ. Əsas odur. Yaxşı, çiv edin. Kim də nədir, səni təhsilə görə gözləmirsə, heç o adam gözləməyə də layiq deyil. Göy getsin. Vallah, düz deyirəm. Bu gün sən bir dən diploma görəsən, kimsə dəyər verirsə, o adam 5 il sonra Daha belə problemlərdə sənə dünəndən atıb gedəcək. Deməli boşverin eləisidir. Yəşil gözünsün, çəfəli. Belə. İndi bu cümlədə siz mənə deyin, bir az nostalji yaşayacağı özüm arada belə deyirəm ki, kefiniz açılsın, dərsinizdən sıxılmayasınız. Cidodur, də atdan düşə, atdana. Bax burada nə var? Buraxılmış durğu şairləri mənə deyəcəksiniz. Durğu şairlərin bərpa edəndən sonra cümlənin qurursun, övün mənə deyəcəksiniz. Sadədir yoxsa mürəkkəbdir? Mürəkkəbdirsə hansınadır? Cənn intonasiyana bərfədə. İcid odur. Ümumiyyətlə icid odur. Mbtədadan sonra o bu əvəzidir. Həm mbtədadan sonra verici qolmayacaqsan. Yaxşımı? İcid odur. Yox, icid odur. Qətər. Yəni o bu da isə mbtədadan sonra verici qolmayacaqsınız. İcid odur. Verici yoxdur. İcid odur. İcid oldu. Atdan düşə. Bax icid odur, dayandım. Atdan düşə. Bax, düşə. Əvvəl atdan düşür sorunu endir, atdanır, tullanır. Ya. Yəni ata sahiblənir ki, bilirsiz. Vəseləm icidodu atdan düşə atda. Hə, müəllim. Odur kim icid, düşə kim icid, atdana, oppana nə niyə kim icid? Yox, özünüz çaşdırmayın. O bir şəxsə aid olmaq məsələsi bu aiddir tabesiz mürəkkəb cümləyə. Tabeli mürəkkəb cümlədə. Ki var? Veyə, yəni bağlayıcı gedən söhbətdir. Veyə artırla bilər. Bitdi söhbət. İstəyir bir şəxsə aid olsun, istəyir 47 şəxsə aid olsun. Təhlükə yoxdur. Yəni orada çi bağlayıcısı varsa, artıq o cümlədə bir şəxsə aid olsa da, olmasa da bu mürəkkəb cümlədir. Yəni tabled concrete. Qardaşım, hə, çiim var, artırla bilər. Bitdi getdi. Mən də təhlükə yoxdur. İstəyir bir şəxsə istəyir 17 şəxs. Aydındırmı? Özü salam. Odur çiim icid atdan düşə atdana da burada baxmırsan. E, i̇cid atdan düşür, icid oppanır, tullanır, zım vurur. Buna baxmayacağıq. Yaxşı? Üsulüm quturdu getdi. Deməli, ki var, təbil mürəkkəb cümlədir. Xəbər budaq cümlədir. Təbil mürəkkəb cümlə. Üsulüm. Hə. Növbəti sual. Qızına Bir cümlədi, da, həqiqəti, belə bir cümlədir, qızına cavbdır, həqiqəti dedi. Verilmiş cümlədə buraxılmış durğu işarəsini müəyyən edin. Yalnızca olsun, hər hansı bir durğu işarəsini müəyyən edirsənsə, həmin cümlənin mənasına baxmalısan. İndi belə havadan bax buna, oxuma, elə ə, qırağdan ə, sanki şeirin vəznini müəyyən edirmiş kimi hə baxdın, saydın, getdi mənasını oxumadın. Bucür etmə. Qırağdan baxma, bir oxu cümləni qızını, yəni sən belə düşünsəsən, qızını tri Cavidə həqiqəti söylədi. Cümlə üzünə o zaman dedisən cümlə üzünə əlavət əlavəsi. Hə burda nə baş verəcək? Yəni o Cavid sonra gəlib səndən bax artıq asıcı sözlər deyəcək, cavab verə bilməyəcəksən onda Cavidə, hə? Çünki sən kişinin nə boyda oğlana qız dedin və ot kişinin qızına oğlan dedin. Qoşunca gəlməcək də. Sən elə desələr qoşunca gəlməz. Qızına cavabıdır. Baxın, əlavə nə deməkdir? Əlavə birinci üzvü, yəni birinci sözü ikinci söz izah eləyir, açır. Deyir ki, mən kəndimizə tire Qobustanın sündü kəndidir. Mən doğma elimizə tire Qobustanı mən o kənddə nə? Qobustanın sündü kəndinə getdim. Doğma elimizə deyəndə doğma elimizə fikrin Qobustanın sündü kəndinə deməklə atdım. Düzdür mü? əlavə əlavə onu izah elədi açsın mənasını. Mənim doğma dilim haraymış. İndi deyir ki, qızına məsələn tire Selmaya desəydi, hə, artıq qızın adını da bildik. İndi deyir ki, qızına ə, tire qoyub Cavide desəm, onda Cavit qız adıdır, olmayacaq. Deməli nə edərsən? Qızına vergül Cavide həqiqətə dedik. Yəni iki adama deyib də qızına bir də Cavidə həm cinsdə, iki başqa şeylə dan söhbət gedir. Əlavədə eyni şeydən söhbət gedir, sadəcə açır mənas. Deyir məsələn, mən kəndimizə, rayonumuza getdim. Düzdür? Kəndimizə and kəndimizə və rayonumuza getdim. Düzdür? Kənddən rayon eyni şeydir, üç. Düzdür? Kəndə və qəsəbəyə getdim. Kəndə və rayon qəsəbəyə getdim. Kənddən qəsəbə eyni şeydir. Deyirəm. İki ayrı şeydən söhbət gedirsə, həncə üzüvdür. Bir eyni şey mənası açılırsa əlavət. Bildiz? Bildiz. Həssən, burada nə olmalıdı? Virgül işarəsi. Növbəti sual. Yaz gələndə havalar is dilə şir ürəy açan olur. Cümlənin quruluşca nə növü nədir? Mürəkkəbdirsə növü nədir? Gəlin baxaq. Yaz gələndə istiləşir. İstiləşir nə? Havalar. Ürəy açan olur nə? Havalar. Quturdu da. İstiləşən də, ürəy açan olan da hər ikisi havadırsa, yəni ə, sadə cümlə dediyim ancaq bir adama aid olmalı deyil ha. Şəxs başqa şeydir. Adam başqa şeydir. Aydındı mı? Şəxsən yəni, grammatikada şəxs dediyim anlayış mübtədaya aidd. Mübtəda da hər şeylə ifadəola bilər. Hər şey adamla, cansızla, canlı ilə, bitki nə iləsə ifadəola bilər. Yəni şəxs dediyin illada adam olmalı deyə bir şey yoxdur. Demək, havalar istiləşir, ürəyəçən olur nə havalar. Üstiləşir nə havalar? Mübtədası etsə havalardır. Quturdu. Və süləm. Sonra Mən onun bu sözlərindən hədsiz dərəcədə dərəcədə narazı idi. Baxın, deyir ki Mən onun bu sözlərindən həddsiz dərəcədə narazıyam. Necə idim? Narazı idim. Nə oldu? Narazı idim, kim mən? Nədən narazıydım? narazı idim? Naraz olma obyekt nədir? Onun bu sözləri, onun bu sözlərlə. İndi xəbərimiz, xəbərimiz. Sifət olanda, yəni əlamət olanda, eyni zamanda, eyni zamanda hərəkət, yəni fel olanda, feilli xəbəri olanda Onundan əvvəl miqdar bildirən sözə eyni yanaşmalıq. Hədsiz dərəcədə sevindim. Çəmiyyət səfri. Hədsiz dərəcədə sevincliyəm. Bu da eyni şeydir. Yəni sifət görəndə necə fel görəndə necə yanaşırsansə, sifət görəndə də o cür yanaşmalısan. Yəni bunu buna e, sifət kimi bax, fel kimi gör. Bildiniz? Yəni nə olsun sifət sə onu feyl olaraq gör. Ösəl. Budur da. Ərdə. Deməli bu da olacaq nə? Sərflik. Bitti get. Bax, Dəmin test toplusunda var bu sual. Neçə sual yazmışamsa, demək olar ki, azı bir 5-6-sı təxminən Dəmin Elə test toplusunun götürdüyüm cümlələrdir ki, qarşınıza testlərdə çıxacaq. Belə, siz də bunu necə götürməlisiz? Kəmiyyət zərfliyi götürməlisiz. Assalam. Ümid edirəm ki Bu öyrəndiləriniz işinizə yarayacaq. Əgər videolarımızdan doğrudan da faydalandınızsa, abunə olmağa, tık gelməyə yaddan çıxarmayın. Mən təbii ki bütün videolarda analiz eləyirəm və həqiqətən də bir şey görmək olur ki, videoya baxanların böyük bir hissəsi elə sağol dedə getdi. Yəni 7 4 Shot <laughs> <laughs> hesabı yıxdı, yanındacının yerinə çıxdı getdi. Yəni doğrudan ciddi deyirəm, çətin bir şey yoxdur, tək söhbət məndən getmir. Yəni çox müəllimin videosundan faydalanırsız. Həqiqətən sən ordan nəsə öyrənirsənsə, sən ora abunə olmalısan, ən azı bir şərh yazmalısan. Demirəm, sağ ol yaz, təşəkkür yaz. Nə bilmirsən, yəni, bir dənə nöqtə qoy, ən azından ki, yəni mən burda nəsə faydalandım, bu digər insanların da qarşısına bu video çıxsın ə bu ondan ötürür. Yəni sən abunə olmaqla mənə əlavə pul gəlməyəcək. Sadəcə bu video daha çox insanın qarşısına çıxacaq. Videonun da baxış sayı, abunəçi qazandırma sayı çox olduqca müəllif də istər-istəməz, yəni çalışır ki, yəni daha çox o tip video hazırlasın. Məsələn, sual-cavab videolarımız uğuru alındığı üçün mən artıq növbəti sual-cavabı hazırlamaqda maraqlıyam amma uğuru alınmayanda, istifadəçi ona izləyici ona abunə olmayanda, şərh yazmayanda, ə, onun üçün maraqlı olmayanda mən artıq yeni videoları hazırlaya bilmərəm. Çünki baxıram ki, bu videom yaxşı olmadı. Gedib məcbur başqa bir şey hazırlayaram. Aydın oldumu? Yəqin ki aydın oldu. oldu. Hələlik özünüzə yaxşı baxın. Sağ olun.